Bakı şəhəri Yasamal rayonu İsmail bəy Qurdqaşınlı küçəsində çox mərtəbəli yaşayış binasında yanğın baş verib. Əraziyə dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Yanğından Mühafizə Bölmələri və Xüsusi Riskli Xilasetmə Xidmətinin Müvafiq Xilasetmə Qüvvələri cəlb olunub. Yanğın zamanı Fövqəladə Hallar Nazirliyinin bir nəfər əməkdaşı xəsarət alıb. 18 mərtəbəli binanın 10-cu mərtəbəsində yanğın baş verməsi haqqında məlumat daxil olub. Yanğın deposu ilə yanğın yerinin məsafəsi heç 100 metrədə təşkilləmir. Bilirsiniz ki, burada yaxınlıqda bizim bölməmiz var, Yasamal rayonu 29 saylı bölməsi. Bir dəqiqə hadisə yerinə çatıblar, döyüş açılışı eliblər, 2 saylı çağırış elan olunub. Dərhal Bakı Qarnizonu qüvvə vasitələri 2 saylı çağırışla hadisə yerinə göndərilib. Təxminən 40 dəqiqə ərzində tam yanğın söndürülüb. Qeyd edək ki, yanğın zamanı 22 nəfər sakin binadan təxliyə olunub. Sakinlər arasında xəsarət alan olmayıb. Yanğın 77 kvadrat metr ərazisi olan bir otaqlı evdə baş verib. Alovun digər mənzillərə keçməsinin qarşısı alınıb. Yanğının baş vermə səbəbləri araşdırılır.